Değerli izleyiciler, haberlere keçməmişdən öncə zəhmət olmasa kanala abunə olun, sağda çıxan bildiriş zıngırovunu aktiv edin və videonu bəyənin ki, haber hər kəsə çatsın. Türkiyə Süper Ligasında baş tutan Ankara gücü Beşiktaş oyununda qalmaqal yaşanıb. Musavat.com APA-ya istinadən bildirir ki, Ankara gücü tribunalarından meydana daxil olan Azarkeş Beşiktaşın futbolçusu Cenk Tosunu təpiklə vurub. Zərbədən sonra hücum edən şəxsə Josef de Souza müdaxilə edib. İki komandanın azarkeşləri arasında illərdir davam edən gərginlik səbəbindən Beşiktaşlı azarkeşlər səfər maçına aparılmayıb. Maç boyunca Beşiktaş futbolçularının üzərinə yad cisimlər atılıb. Oyundan sonra baş hakim Mete Kalkavan meydançaya daxil olan azarkeşə müdaxilə etdiyi üçün Josef de Souza'ya qırmızı vərəqə göstərib. Maç 3-2 hesabı ilə Beşiktaş komandasının xeyrinə başa çatıb.